Təbrizdə Ermənistan konsulluğunun fəaliyyətə başlayacağı rəsmən açıqlanıb. Bu barədə hələ dekabrın 27-sində İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan erməni həmkarı Ararat Mirzoyanla görüşündə bəyanat verib. İranlı nazir yanvarın ilk həftələrini Ermənistan konsulluğunun açılış tarixi kimi qeyd edib. Yanvarın 1-də isə İran Xarici İşlər Nazirinin sözçüsü Nasir Kənani konsulluğun açılması ilə bağlı bəyanatında Ermənistan və İran arasında əvvəllər imzalanmış ikitərəfli sazişlərin olduğunu vurğulayıb. O bəyan edib ki, bu müqavilə çərçivəsində Ermənistan tərəfi Təbrizdə baş konsulluğunu açacaq.